Artıq 2-ci gündür Zaqatala şəhər 3 nömrəli məktəbin müəllimləri yeni təyin edilən direktorun işdən azad edilməsi tələbi ilə aksiya keçirirlər. Məsələ ilə əlaqədə Şəki Zaqatala regional təhsil idarəsinin əməkdaşları dünən aksiya iştirakçıları ilə görüşüb problemi həll edəcəklərini desələr də, hələlik heç bir nəticə əldə olunmayıb. Əməkdaşlarımız da məsələni araşdırmaq üçün sözü gedən məktəbdə olublar. Ötən gündən başlayaraq Zaqsalıq şəhəri 3 nömrəli tam orta məktəbdə valideyn komitəsi və müəllimlər yeni təyin olunan direktorə etiraz olaraq aksiya təşkil edirdi. Bu gün dərslər bərpa olunub, müəllimlər hər kəs yerindədir. Lakin müəllimlərin etirazı davam edir. Məktəbin həyətində bir qədər sakitlik olsa da, hamının fəyarda toplaşdığını xəbər tutub yollandıq həmin istiqamətə. Lakin əsas binaya yaxınlaşanda bizi bir nəfər qarşılayaraq çəkilişimizə müdaxilə etdi. Bizdən rəsmi icazə tələb edən bu şəxs rayon icra hakimiyyətindən razılıq aldıqdan sonra məktəbə daxil ola biləcəyimizi dedi. Siz çəkiliş üçün icazə almalısınız. Qardaşım, i̇cazı, mən. Yox, icazəni mənə göstərin. Yox, yox, icazəni mənə göstərəndən sonra. İcazəni mənə göstərin. Kimdən icazə almalıyam hey mən? İcra He, hakimiyyətindən icazə almalısınız. Oş. Təhsil sektoru necə almalıdır? Çəkilişlə bağlı israrımızı görən Elm və Təhsil Nazirliyinin nümayəndəsi Əhliyyət Adgözərov yaxınlaşır. Söhbət əsnasında öyrənirik ki, dərslər bərpa olunub. Onunla birlikdə bir neçə dərs otağına baş çəkir və şagirdlərin yerində olduğunu, dərsin davam etdiyini müşahidə edirik. Bu arada, bu yolda xeyli müəllimin nədən dayanması ilə də maraqlandı. 38-də bu məktəbdə işləyirəm. Yəni bu məktəbdə heç vaxt belə bir insident olmayıbdı, amma əfsus ki, bu gün biz bu günə bu duruma düşmüşük. Yəni Mehnurə xanımı bura direktor təyin eliblər. Biz də buna qarşı aksiya keçiririk. Müəllimlərin hər biri dərs dediyi şagirdlərin bir nəfər kimi dərsə gəlməsini tələb edib. Uşaqlarımıza xəbərdarlıq vermişəm ki, sabah məktəbdə olun. Bir nəfər kimi, formada, həmişəki kimi. Şəki Zaqatalar Regional Təhsil İdarəsi məktəb kollektivi ilə müzakirələrdən bir nəticə əldə edə bilməyib. Buna görə də Elm və Təhsil Nazirinin göstərişi ilə məktəbə bir qrup nümayəndə ezam olunub. Nazirliyin nümayəndəsi Səhər Tezdən məktəb kollektivi ilə görüşüb. Uşaqlar dərslərdə iştirak edirlər, dərsdə olan müəllimlərin hamısı yerindədir. Müəyyən o halsa ki, hərdakı nüanslarçı var və bunların da aradan qaldırılması istiqamətində söhbətlərimizi aparırıq. Mən də deyirəm ki, bu məktəbdə heç bir problem yaşanmayacaqdır. Hər şey öz qaydasında gedəcəkdir. Nazirliyin nümayəndəsi onu da diqqətə çatdırdı ki, məktəb kollektivinin bütün üzləri ilə söhbətlər aparılır. Problemin kökü araşdırılır. Məsələ həllinin tapacağı təqdirdə bu barədə açıqlama veriləcək. Nə deyirik? Həqiqətən məsələ elə həllini tapsın ki, gələcəyimiz olan məktəblərin təhsilinə heç bir mənfi təsir göstərməsin. Anar Abbasov, Rasim İslamov, Bəxtiyar Atayev İTV Xəbər Zaqatalı